Zahir Mehmetov.
Alguém com mexe daí, Suzy? Mənim ümumiyyətlə Azərbaycan mahnı, müasir mahnı incəsənətindən çox sevdiyim əsərlərdən biriydi. Çox yaxşı oxudum. Təbrik edirəm səni, sənə uğurlar. Təşəkkürlər. Paşa müəllim, buyurun. Məzahir, sənin mənə xoş gələn əlamətlərin birincisi odur ki, sənin səhnədəki duruşunda bir təvazökar tövr var. O xoş gəlir mənə. Əsl şairlər bənövşəni kolunda iyiləyərlər, onları dərməzlər. Bu şairlik əlamətidir. Əsl sənətçi, müğənninin tövrü, çünki oradan təlqin olunan fikir məhəbbətdir, eşqdir. O gələk bir təvazökar tövrdə durumda olsun. Bu durum var səndə. Bir də xoşuma gələn bir əlamət, belə bir deyim də var, deyirlər, dəmir əllərə geyinən məxmər əlcəklər. Dəmir əl sənin gələcək səhnə taliyindir, sənət taliyindir, yəni o sərt, ağırdır. O məxmər əlcək sənin səsinin məxməri tembridir, tonudur. Bu da mənə xoş gəlir. Bunlar hamısı hələ tam sənət demək deyil, ancaq gələcək uğurlardan xəbər verən əlamətlərdir. Təbrik edirəm. Təşəkkürlər, başım əlim. Çox sağ olun. Yola sağlıq Məzahir Məmmədovu da gözləmə otağına.